həyatımızda hər hansı bir layihəyə başlamadan əvvəl hədəfləri müəyyənləşdiririk. Sonda əldə etmək istədiyimiz nailiyyətləri hədəf olaraq qarşımıza qoyuruq. Smart hədəflərin qoyulması fikirlərinizi aydınlaşdıra biləcəyiniz, səylərinizi cəmləşdirə biləcəyiniz, vaxtınızdan və mənbələrinizdən səmərəli istifadə edə biləcəyiniz və həyatda istədiklərinizə çatma şansınızı artıra biləcəyiniz deməkdir. Smart modelinə aydınlıq yaratmağa kömək edən faydalı tövsiyələr daxildir ki, layihə üzrə çalışan hər kəs durduğu yerləri və onlardan real olaraq nələr gözlənildiyini dəqiq bilsin. İdeal hədəflərə sahib olmaq işçilərin özlərini bu hədəflərə fokuslanmağa kömək edir. Hədəf kifayət qədər aydın və konkretdirsə, bu motivasiyaya və əldə olunmasında iştirak edənlər tərəfindən asanlıqla başa düşülməsinə kömək edir. Özünüz və ya işçiləriniz üçün hədəflər təyin edərkən daha az detallı analiz etməkdənsə daha çox detal üçün düşünün və onlara nail olmaq üçün hansı addımların atılması lazım olduğuna aydınlıq gətirin. Sualların cavablarına əsaslanaraq aydın və ya sadə dildə hədəf bəyanatı yarada bilərsiniz. Gələcəkdə siz və ya işçiləriniz hədəfə gedən yolu itirmiş kimi görsənsəniz, yolunuza davam etmək üçün hədəf bəyanatına yenidən nəzər sala bilərsiniz. Effektiv olmaq üçün hədəf nə əldə etmək istədiyinizi ölçülə bilən bir şəkildə göstərməlidir. Əks təqdirdə məqsədə çatdığınızı necə müəyyənləşdirə bilərik? Həddəflər inkişaf etdirərkən hədəflərin tamamlanmasına dair bütün konkret dəlilləri nəzərdən keçirmək lazımdır. Məsələn, keyfiyyət bir amildirsə, bunun ölçmə standartına diqqət yetirilməlidir. Hədəfə doğru irəliləməni göstərəcək hədəf ifadəsinə orta müddətli hədəfləri daxil edib və ya təkliflər vermək gərəkdir. Bu konkret göstəricilər işçilərinizi çətinliklər və çatışmazlıqlarla üzləşməyə israr etməyə sövq edə biləcək irəliləməni və yolda olmağı asanlaşdırır. Hədəflər eyni zamanda əldə edilə bilən olmalıdır. Əldə edilə bilən bir hədəf qarşınıza qoyduğunuzda əvvəllər nəzərdən qaçırılan imkanları və ya sizi ona yaxınlaşdıra biləcək mənbələri müəyyənləşdirə bilərsiniz. Effektiv hədəf hərəkəti ilham verir. Məqsəd ifadəsi yalnız hədəfin məqsədini daşımır, həm də işçinin müvəffəqiyyət yolunda həvəsləndirir. Yaxşı hazırlanmış hədəf bəyanatları cəmiyyət və iş birliyi səylərini təşviq edir. Effektiv hədəf təyin etmək üçün həm sizin, həm də işçinizin bu hədəfləri razılaşdırması lazımdır. Uzun müddətdə bir hədəf probleminə sadiq qalmaq üçün dərin bir bağlılıq gərəklidir. Hədəflər müəyyənləşdirərkən real hədəflərə üstünlük verməliyik. Həqiqi hədəflər mənbələrin mövcudluğunu və işçilərin vaxtındakı maneələrin, münaqişələrin və digər tələblərin ehtimalını nəzərə alır. Həqiqi hədəflər həm də
işçinin təşkilatın ümumi hədəfləri və strategiyası üçün arzu və bacarıqlarından maksimum dərəcədə istifadə edir. Bu mərhələdə nəzərə alınmalı olan digər vacib cəhət də işçinin vəziyyətə nəzarət etməsidir. Məqsəd bir fərdin şəxsi fəaliyyətindən asılıdırsa, uğur qazanma ehtimalı böyükdür. Amma hədəfə çatmaq üçün işçinin nəzarətindən kənar vəziyyətdən asılıdırsa, nəticəni etibarlı şəkildə müəyyənləşdirə bilməyəcəksiniz. Tarix müəyyən etməsəydi, sonda bir hədəfə çatmaq olar. Ancaq hədəfə çatmaq üçün müəyyən bir tarix müəyyənləşdirməsək, işçiləriniz irəliləmək üçün az güc hiss edə bilərlər və bu məqsədə doğru öz işlərini təxirə sala bilər. Hədəfə gedən yolda əhəmiyyətli nailiyyətlər əldə etmək üçün son tarixlər mütləq qeyd edilməlidir. İşçilərin onlara çatma səviyyəsi izlənməlidir. İstər yeni nailiyyətlər olsun, istər yeni bacarıqlara yiyələnmək olsun, nəticə daim izlənilməlidir. Smart meyarlarını nəzərdə saxlayaraq hədəflərinizi yaratdığınız zaman bu hədəflərə çatmağımız daha planlı, aydın və konkret formada olur.